Samsunçu. Bir günler ağa bize buyurdu ki, siz Vakıa suresini bilirsiniz ezberden. De arz elədim ki, xeyr ağa bilmirik. Dedi, onda siz az qalarsınız ki, tələbə gərək Vakıa suresini əzbər bilə. Və gedin bu gecə öyrənin. Səhər soruşacağam sizdən. Dediz, getdik, başladıq Vakıa suresini əzbərləmək niyə. Və qar da yağırdı. Şiddətli qar yağırdı. Bir gecənin bir vaxtı, saat 2 idi neçəydi, gördük xış-xış səs gəlir. Çıxdıq, gördük ağa qarı kürüyür və ardıcan da xanımı əlində bir sini. Ağa çağırdı bizi, dedi, ağa əzbər, dedi, bilirəm əzbərləmişsiniz. Bax, alın, bu da sütlü filovuzdur və xanım şirib sizdən ötürür. Yəni bu qəziyyə də misal üçün Hacı Şeyx Əli rəhmətlikdən atam nəql edirdi. Hamının ruhlarına salam olsun. Allahümme salli ala Muhammed və mədarisatuhu təsbihun və dərsini deməklik, dərsini öyrənməklik o insandan ötürü təsbih sayılır. Hər dəqiqəsinə Subhanallah deyilir. Misal üçün, adi bir avam insan Subhanallah deməsə, onun üçün mələk yazmaz. Amma əhli elm deməsə belə onun üçün hər anına Subhanallah yazılır. Vəl bəhsu ənhu cihadun və bəhs eləmək, elmi bəhsilər eləməklik cihad savabı yazılır tələmədən ötürü. Və təzkirətun li əhlihi əhlinin təzkirəsidir, zikridir. O adam ki, əhli elmdir, onun üçün zikr yazılır. لِأَنَّهُمْ مَعَالِمُ الْحَلَالِ وَالْحَرَامِ Çünki elm ünvandır, halal haramı bir-birindən ayırmaqdan ötürü. وَمَنَارُمْ سَب۪يلِ الْجَنَّةِ وَالنَّارِ Və ışıqdır, cənnətin və cəhənnəmin yolunu göstərməkdən ötürü. Allah rəhmət eləsin Hacı Şeyx Əlini. Çünki bizim ağadan olan xatirələrimiz mənə atam danışardı, o da Hacı Şeyx Əlindən eşitmişdi. Və illa heç atam da ağanın vaxtını dərk eləməmişdi, görməmişdi. Hacı Şeyx Əli rəhmətli söhbət eləyərmiş ki, ağanın vaxtında Nardaran kəndində 1000 dənə gecə namazı qılan adam olub. 1000 dənə və 500 dənə 3 aylıq oruç tutan olub və 300 dənə Cəfər Təyyar namazı qılan olub ki, hər cümə qılarmışlar. Ağa belə insan olub. Yəni, insanları belə yönətmişdi, belə hidayət eləmişdi, belə bir alim nəyə deyərlər? Alim o kəsə deyərlər ki, ünvanı tanıyar. Əgər bir nəfər dayanıb burada, nardaranını döyür, bir nəfər kənar adam gəlib pirin yolunu soruşar və bu da iddia edir ki, mən nardaranlıyam, piri tanımasa onu piri göstərə bilər, xeyr. Gərək ünvanı tanıya göstərə, bir insan alim cənnətin yolunu tanıyır, alim cəhənnəmin yolunu tanıyır, alimdir insanları hidayət edən cənnətə tərəf, cahildir insanları sürükləyən cəhənnəmə tərəf. Allah rəhmət eləsin. Onun vaxtında nardaran belə olurdu. Və ənisul vəhşə və vəhşətdə insana ənismunistdir. Və sahibu fil qurbə, qurbətdə insana yoldaşdır. Alim darıxmaz. Heç vaxt darıxmaz. Və muhaddisu fil xəlbə. Xəlvətdə alimin söhbət eləyəni elmdir. Və dəlinu ələs-sərrai və zərra. Dəlindir xoş günlərdə düzgün iş aparmaqdan ötürü və çətin günlərdə düzgün iş aparmaqdan ötürü. Allah rəhmət eləsin. Bunu eşitmişəm yenə atamdan. O vaxt ermənilər gəlib çıxırlar zabrata. Cəmaat yığışır ağanın evinin qabağına ki, ağa gəliblər zabratdadırlar. Deyir, gəlin məhcidə.
Ağa çıxır dayanır mənbərdə Quran başında. Bir para dualar oxuyur. Bir qədərdən sonra Quranı bükür cəmaata deyir ki, gedin rahat olun. Daha bir də ona qura gəlməzdir. Yəni, belədir. Və silahu ələl ədə. Elm silahdır düşmənə qarşı. Vəl qurbu indəl qoreba. Qərib olan yerlərdə insana ən yaxın qohum deyilir. Yərfəullahu bihi əqvamə. Allah təbarəkə və teala bir iddə insanlar ucaldar elminə. Fəyəcələhum fil xeyri qadə. Xeyr işlərdə insanları xeyrə çəkən olanlar. Yüktədə bihim ki onlara iqtida olunlar. Və yüktəfa asarəhum ölüb gedəndən sonra onların əsərləri insanların dillərində gəzilər. Və yəntəhi ilə rəyihim, əgər bir məsələdən ötürü müzakirə olunsa, axırda alimin rəyinin üzərində dayanarlar. Və tərqəbül mələikə fi xillətihim, mələikələr onlara rəğbəti olar onları qucaqlamaqlığa, qanadlarının üzərinə almaqlığa. Və bi əcnihətihim təmsəhvun. Onlardan bərəkət əldə eləməkdən ötürü, təbərrük əldə eləməkdən ötürü mələikələr öz qanadlarını onların üzərlərinə çəkərlər, sürtərlər. Və fi səlatihim təstəğfiru ləhum. Və namaz qılanda mələklər alimlərdən ötürü istiğfar edərlər. Və kullu rətbin və yabisin yəstəğfiru ləhum. Bütün nə qədər quru və yaş var, hamısı alimlərdən ötürü istiğfar edər. Hətta xitanul bihar, hətta dənizin balıqları da istiğfar edər alimlərdən ötürü. Və həvamiha və başqa heyvanları. Və sibail ərzi və ənamiha, yerin vəhşi heyvanları və vəhşi olmayan heyvanları. Hamısı istiğfar edər alimdən ötürü. Və simao və nücumuha, göy və göyün ulduzları alimdən ötürü istiğfar edənlər. Ələ bilin və agah olun. Və innəl ilmə həyatul qulub. Həqiqətən ilm qəlblərin canıdır. Bax, sadəcə olaraq bir misal. Əgər bir insan alimlə oturub durur, mövizəyə qulaq asır, elmlə məşğul olur, onun qəlbi həmişə diridir, canlıdır. Necə ki, insanın bədəninin canı ruhdur, insanın da qəlbinin ruhu elmdir. Ya özü oxuya, ya alimlə olar. O insanlar ki, elmidən, mövizədən məhrumdular, bir baxın onların qəlblərində nə cürə bir ölü bir insanlardılar həyatda. Canlı ölüdülər onlar. Və nurul əbsar və gözlərin nurudur elm. Cəhalətlə elmi Allah rəhmət eləsin Ayətullah mədənini. Nənə onun ruhuna salavat zikri. Cümə namazında ağa bir misal buyurdu. Çoxdanın söhbəti. Buyurdu ki, elmlə cəhlin fərqi bundadır ki, bir insan düşə quyunun dibinə və quyunun üzərindən bir ip çəkələr. O insan o ipi nə qədər görəcək? Quyunun ağzı nə qədədir, o qədər görər. Ondan artığını görməz. Amma bir insan olan yuxarıda, o ipin başlanğıcını da görəcək, axırını da görəcək. Elm, alim, haman o yuxarıda olan adam kimidir. Hər zaman ip çəkildi, bilər ki, bu niyə görə başlayıb, bu harada qurtarır. Amma cahil elə o qədərin görər, gözü görən qədəri görər, ondan artığını görə bilməz. Və nurul əbsar budur mənası.
və quvvətül əqdam və bədənlərin quvvəsidir. Yəbləğu bil əbdi mənazilər əhrar. Əbdi yetişdirər elin əhrarlar, ürlülər mənzirəsini. Vəl fikru fihi yəadülü bisiyam. Elmidə oturub fikir eləməklik bərabərdir oruca. Heç oruc olmaz tələbə, amma onun üçün oruc savabı yazılar. Niyə görə fikir eləyir elmidə? Və mədarisətuhu bilqiyam. Dərsi deyib öyrənməklik, bəhs eləməklik, namaz savabı yazılar ondan ötürü. Heç namaz qılmır, misal üçün onun üçün namaz savabı yazılar. Və bihi yu'raful halal vəl haram. Elmdən halal haram bilinər. Və bihi tusalul arxam. Ondan zirəhinlərə yetişilər. Vəl elmu əmaməl əməl. Elm əməldən qabaqdır. Vəl əməli tabi'uhu. Əməl onun ardıcandır. Yulhümü suəda. O verilər ancaq suəda xoşbəxt insanlara. Və yəhrimul əşqiya. Və bədbəxt insanlar ondan məhrum olanlar. Bəli, Şeyx Muhammed Əmin bir nəfər şəxsiyyət olub bizim kəndimizdə ki, elmin bünövrəsini qoyubdur. Düzdür, ondan qabağı da alim olubdur. Axund Cavad ağa olubdur Nardaranda. Şeyx Muhammed Əmin, amma Nardarana gələndən sonra Şeyx Muhammed Əmin bir iş gördü ki, Nəcəfül Əşrəfə buradan tələbələr göndərdi. Nə qədər tələbələr göndərdi və onları da təmin edirdi. Şeyx Muhammed Əmin həm elmin bünövrəsini qoyubdur, həm də hikmət, kəramət əhli olubdur. Şeyx Muhammed Əmin elmindən başqa təqvası ilə bir mərhələyə yetişirmiş ki, mən bəzi şeylər eşitmişəm, misal üçün atam Şeyx Həsən ağa rəhmətlik gəlib onlarda oturub söhbət elərmiş, kəramət əhli də olubdu ondan əlavə. Yəni, bir para xarıqül adə ağadan işlər baş verirdi ki, adi insanlardan baş verməz onlara. Ruhuna salavaz zikr eləyək, diqqətinizə görə təşəkkür edək. Hazarlı da sənə ağabeyin salamatlığına salavat edəyək. Son kəlmələr özü bir işarə idi ki, son kəlmələr hacım ki, aha tələbə göndərib, özü bir işarə idi ki, ya Allah, Nardaran hərəkət eləsin bu baxımdan. Tələbə oxutdurmaq, tələbə göndərmək, yəni bu məsələnin nə dərəcədə əhəmiyyətli olmasını da hacı qeyd elədi. Allah təala salamət eləsin onu. Və çox gözəl xatirələr danışdı ki, bəzi xatirələr hətta biz də birinci dəfədir eşidirik. Mərasimimizin vaxt məsələsi məhdudlaşıb və mən bir şey qeyd edəcəm. İndi biz çox xahiş edirik Hacı Adil ki, ağanın nəvəsidir, o gəlsin bura. Hacı, vaxtımız azdır, məhdudlaşıbdır. 5 dəqiqə imkan veririk, vaxt veririk ki, öz ürəyi sözlərinizi deyəsiniz, ən axırda bir ağanın nəvəsi olaraq. Salamatlığına salavat edəyəyik. Və mən bir şey də qeyd edeyim ki, onun ilə də məclisimiz tamamlanacaq. Bir şey qeyd edeyim ki, bəzi insanlar sonra gəldilər və mən görürəm ki, məndən xahiş edirlər ki, biz filmi görmədik. O cəhətə Hacı Adil danışandan sonra 10 dəqiqə fasiləmiz olacaq, yəni kimin ürəyi istəyirsə məclis onun üçün bitmiş hesab olunur, gedə bilər. 10 dəqiqə keçəndən sonra biz filmi təkrar verəcəyik. Əgər kim baxmıyorsa, kim istəyir, ürəyi istəyir, ikinci dəfə baxmaq, buyurub baxar. Yəni məclisimiz Hacının söhbətindən sonra tamamlanmış olur. Ya Allah, Hacı. Bismillahirrahmanirrahim. Ağalarımızdan biri gözəl bir kəlam buyurdu burada. Buyurdu ki, bəli, 12 imamımızın adını dalbadan deyə bilmirik, ancaq ki, İngiliz, Fransız, Amerikan, İtalyan xanəndələrini, oxuyanlarını, işillər atanlarını hamısını tanıyırıq. Bu belə ötdür. Buna istinadən mən 5-6 kəlmindir, cesaret edirəm qarşımıza. Əvvəlcən
bizim evvelki imamımız var, onun hakkında bir söz meclisiyle. Bismillahirrahmanirrahim. Hüvel-feddâ-ül-elîm, râhu-l-velâhu ve seyyidâhu-l-elîm-l-azîm. Allahu Celle Celaluhu Refi ve Muhammedun sallallahu aleyhi ve aleyhi ve sellem. El-İslam'ın dini ve Kur'an'ın kitabı vel Kâbetü kıbleten ve emirel mu'minin Ali ibn Abu Talib aleyhisselam imamı. Ve billah hadis-i kutsuda buyurur ki Bismillahirrahmanirrahim. Kâle Allah tebârik ve teâlâ azze ve celle. Vilayeti Ali ibn Abu Talib hisni femen dekhle hisni emni bil ezabi. İlahi amin. Bizim nece geçmişlerimiz, atalarımız, babalarımız Allah rahmet olsun. Ali'nin vilayetine, viladesine özde kaydı olarak biz de Ali'nin yoluna gidenlerden inşallah ki Allah bizi ruz-i mehşerde Ali'nin şefaatinden berhuzur edemezsin. Ve illa ki bu şahsın ki hakkında danışılır, onun ben hem nevesiyem hem de onun şekliyem. Yani karşımızdaki oturmuşam, baktığınızda sadece yine özüm. Yani herkese de hepten ona okşamasam da müeyyen kadar yoluna gelmişim. Ancak ki tam şekliyem ki oturmuşam karşımızda. Öyle dedim ki yani ben gören Şeyh Mehmed Emin için abimi ziyaret edeyim. Şeyh Mehmed Emin abi uşak vaktlerinde yani 13-14 sinirinde teşrif buyurup Necef-i Şef'e ve ihtiyar vaktinde Necef-i Şef'ten kaydı. İslam dininin demek olar ki bütün sirlerini özünde tam surette, hatta o bir müddet, 20 yıl okuyandan sonra ona teklif edildiler ki ağa yıkıp terbiye gidip bazı kubbeye gidebilirsen Allah'ın haber verdiklerini sen de haber verebilirsen, ancak o tam fikirli diyenden sonra hemen ders aldığı müellim müştehitten deyip ki şey, ben ağa maksedim tamam başka. O ki bir neşeydi ondan sonra kalır, tahminen bir kırklı yok. Hal edeyim orada. Oradan da kaydım gelip Bağdı Kube'ye. Bağdı Kube'de yani ağa vefat edene kadar tam surette ağanı bir akım gibi tanıyorlar. Ancak esasında burada Hazreti Hasan Ağa buyurdu. Yani ben bir hakikati bugün Hazreti Hasan Ağa'dan eşittim. Yani bu vakte kadar onu ben müeyyen geçmiş kocalardan işitmiştim. Ancak bugün bir neçe iller ki, bir 20-30 yıl ki ben onu bilmedim. Yani ben bilirdim abi. Ancak onu hiç kim tersi edemediğine göre onu söhbet edemedim. Ancak o kişinin atası Hazreti de Allah rahmet olsun. Hazreti Hasan Ağa'nın özüne de Allah can sağlığı versin. Tavan ormanına bakmayarak o bugün Hazmoğlu Şeyh Elkimi alimin ağa tarafından tehsil aldığını tamam buyurdu ki belli. Ağa tarafından Hazmi Molla Şeyh Ali tehsil alır ve ağa dünyadan gelen de bizim Maştağı'da da böyle bir alimimiz olur Hazmi Mirza Kerim Ağa. Onu kağıt yazır gönderir yanına ki git bir meşrede Hazmi Mirza Kerim Ağa'dan tehsil aldığını. Demek ki maksadımız ki ağanın müeyyen kadar elbette çetinlikler olur, ezab-ı eziyeti olur, ancak hayırlı emeller de çok olur. O diyor ki, Allah'ın veren öz bizi bil ki hasil. Kudaben de adam bizi Mehmet Aleyhisselam'ın, Hanım Hadice-i Kübra'nın, Hanım Fatıma-i Zehra'nın, Cenab-ı Emir el-Mümin Aleyhisselam'ın, Kerbela Hanımlar, Cenab-ı Leyla'nın, Cenab-ı Zeynep'in, Cenab-ı Külsüm'ün, şefaatinden uzak edemezsin İmam Hüseyin Fatih'in kıyamet günü. Allah bizi öz yoluna hidayeti gösterme o tariki ki gitmez sana amene. İlahi ya Rabbi, o yolu gösterme bize ki o yola senin niyetin yoktur. Biz o yolu gösterme, biz yola gelmeyiz. Biz o yoldan beri indireyim Allah. Buna ancak senin yüzün sefer. Bizim de kentimiz, yani kentimiz olarak demiyorum. Bakı'nın Nazaran kenti, kentlerimiz içinde yani intikab olmuş kentlerden biridir şeriat aleminde. Allah bizi İmam Hüseyin hatırı, o ağalarımızın hatırı, Şeyh Mehmed Ama Hakkı Bağdı Kübü'ye Nardıran'ın hatırına ne kadar ki İslam aleminde eziyeti olup eziyet çekildi. Kur'an'ın hatırına bizim cavanlarımızı, ahillerimizi, sehe selamet olsun, kocalarımıza sahabet versin.
qiyamətin kimi Allahan verirəm öz bildiyi cifatını. Demən mam senin teşre kesilən başına. Qəmər bən yaxşı cənab əzizə çıxapasın fərat üstündə susuz düşən qollarını ki. Allah qiyamətin kimi kimsələ bizi qiyamət əzabından. Davranlarınıza ağıl kəramət elə pis pis yollardan, pis pis hislərdən bəlin elə ki, gəlsinlər bunlar haqqı tapsınlar. Əs-salamu aleykum cəmiyyəm və rəhmətullahu və rəhmət. Salavat zikr eləyə Muhammed və adı Muhammed. Məclisimiz başa çatır inşallah. Allah Teala bizə güc versin, kuvvet versin inşallah. Biraz da imkan versin inşallah. Ki belə tədbirləri vaxt aşırı keçirək. Fikrimiz də var, amma fikirlə hər şey həll olmur bilirsiniz. Ona görə də inşallah ki, gələcək günlərimizdə, gələcək vaxtlarımızda belə tədbirlərimiz bol olur. Mən bir daha qayıdıram əvvələ. Baxın, o kəslər ki, ümumiyyətlə bu şeyx ağanın adını tutmalı bu gün xidmət göstərirlər, zəhmət çəkirlər, hər hansı bir vasitələrlə onların əzabları, əziyyətlər olubdur. Onların hamısına yenə də bir daha təşəkkür edirik. Gələn qonaqlarımıza təşəkkür edirik. Kənd cəmatına təşəkkür edirik. Alimlərimizə və digər çıxış eləyənlərə təşəkkür edirik ki, məclisimizə rəng qatdılar, gözəllik verdilər həqiqətən də. Və şəxsən mənim bir tamaşası kimi çox zövq verdi mənə, mən xoşuma gəldi mərasim. Yenə deyirəm ki, əlbəttə çıxışçıların və ümumiyyətlə mərasimin ab-havası çox zövq vericidir. Allah-u Teala hamımızdan razı olsun inşallah.